dağlarla baş başa veribdi şair. Aşkarı xəlbətlə qoşalaşdırıb. Qoşqarın zirvəsin keytinin yalın Allah səxabətlə qoşalaşdırıb. Dərdi fərhat kimi yarıb səxabət. Yetib yurt yerinə varıb səxabət. Həsrətin belini qırıb səxabət, aşıq ədalətlə qoşalaşdırıb. Taqət o taqətdir, ürək indiki, çəkdiyi qəm yükü ürəyindiki, bumbuz bulaqları ürəyindəki qaynar hərarətlə qoşalaşdırıb. Daşqın, visalın tər, həsrətin boyat, dinlə, dinlədikcə təbini oyat, söz səsə can verib, səs sözə həyat, nə xoş təravətlə qoşalaşdırıb.